Allah Qur'an-ı Kerimdə buyurur: "Və cahadu biha və istayqanatha anfusuhum zulmən və uluvvən." Deyir, Musa peyğəmbərin haqq olduğunu yəqin şəkildə bildilər. Yəqin, yəni 100%. 99% yox. 100% bildilər ki, bu Musa peyğəmbər haqqdır. Amma qəbul edə bilmədilər. Bildi haqqdır, dedi qəbul edəmirəm. Ayət. Ayədə 2 dənə səbəb ön plana çəkilir. Niyə qəbullana bilmədilər? Zulmən və uluvvən. Zülüm nədir? Uluv nədir? Zülüm sözünü siz üçün açsam, zülmün mənası var. Zülüm, yəni həddaşmaq. Bəşər üçün Allah həddlər qoyur. Deyib, bu həddən o tərəfə keçmə. Bəşər bu həddən aşdı, başqa bir tərəfə keçdi, oldu zalim. Deyir, məsələn, filan kəsin qeybətini eləmə. Bu bir həddi. Bir anlıq addımı qoydum o tərəfə, oldum zalim. İnsan hədlənib, çərçivədədir. Allah həddlər qoyub. Müəyyən həddlər. Zülüm, yəni həddlər. Hədləri aşmaq. Zalim, yəni hədləri aşan. Deyir, bunlarda ki, bu ruhiyyə var idi, həddi aşmaq ruhiyyəsi. Bilirdilər ki, Peyğəmbəri də qəbul eləmək, yəni Peyğəmbər müəyyən sərhədlər çəkəcək, deyəcək, o olmaz, bu olmaz. Bunlarda olan bu ruhiyyə Peyğəmbərlə toqquşdu. Deyir, biz qəbul eləmirsən. Yəni, qəbul eləyirsən ki. Bu xüsusiyyət çox mənfi xüsusiyyətdir. Gəlir bəzi vaxtlar toqquşur. İnsan təbiətən xoşlamır ki, onun qabağına hədd qoyulsun, sərhəd qoyulsun. Təbiətən belədir insan. Bunu eləmə sözündən xoşu gəlmir. Niyə eləməyimi? Bəzi vaxtlar deyə bilmir, bəzi vaxtlar deyir. Baxır da, kimə deyir, kimə deyə bilmir. O da maraqlıdır. Amma xoşu gəlmir bu sözdən ki, sən bunu eləmə. Təbiətən insan belədir. Demirəm ruhana, Allah insanı belə yaratmayıb. İnsan təbiəti belədir. Allah Qur'an-ı Kerimdə, baxın, Qiyamət surəsində görür nə deyir? Lə uqsimu biyəvmil qiyamə. Allah deyir, and içirəm qiyamət gününə. Və lə uqsimu binəfsil ləvvamə. And olsun insanın vicdanına. Allah Qur'an-da and içir. İnsanın vicdanına. Sonra davamında bir söz dedi, ayə var ondan sonra da, mən bu bir sayəni deyirəm sizə. Deyir, ey həsəbul insan, ələn nəcmə izamə. İnsan elə bilir ki, biz onun sümüklərini yığıb təzdən bir insan eləyə bilmərik. Şək edirik ki, öləndən sonra diriləcək. Davamında bir söz deyir. Deyir, amma sən, bəşər, sənin ən böyük dərdin başqa bir şeydir. Sən qiyaməti qəbul etmirsən. Ona görə sən bu hala düşmüsən. Qiyaməti qəbul eləmək sənə sərf eləmir. Qiyaməti qəbul eləmək sənin üçün sərhəd çəkir həyatında. O olmaz, bu olmaz sərhəddin çəkir. Bəli, yuridul insan liyəfcura əmaməh. İnsan istəyir qabağında bir dənə də sərhəddə olmasın. Ona görə qiyaməti danır. Özündən nəsə sözlər çıxardır ki, insan öləndən sonra görəsən doğrudan da diriləcək. Səni didizdirən bu sözü başqa şeydir. Qiyaməti qəbul elədin, nə qədər onun söz-söhbəti var. O haram, bu haram. Hələ bir dəfəli qiyamət yoxdur, qutardı getdi. Özünə də dəlil kəşf edir. Necə öləndən sonra adam dirilə bilər. Necə bir vaxt yox idik, var olduq. Bir vaxt elə yox olub, təzdən var olaraq. Əslində insan yox olmayacaq ki. Bu özü bir dənə bir fəlsəfi bir söhbətdir ki, öz yerində danışırlar. Niyə Əl-Əleyhissalamı qəbul eləmirdilər? Əl-Əleyhissalam müəyyən həddlər qoymuşdu. Sərhədlər çəkmişdi. Sərf eləmirdilər. Bilirdilər ki, Əl-Əleyhissalamı ədaləti bunlara sərf eləyən deyil. Doğrudan da biz görəsən, hərdən adam deyir, ha, indi İmam Əl-Əleyhissalam ki, şəhadətə yetişib, biz onun zamanında yaşamamışıq. Onun zamanında yaşayıb, doğrudan da Əl-Əleyhissalamı o zamanda qəbul edəmək, bu bir dənə böyük bir hünər istəyirdi. İnsan adətən bizdən hansı imamı xoşlayır? O bir dərdi olanda imam təvəssül eləsin, imam hacətin yerinə yetirsin, hələ onu həmişə başına sığal çəksin, nə dərdin var. İnsan belə imamı xoşdur adətən, o birdən ona tapışırıq versin, o düzün bunu səhv elədin, sən bunu düz eləmədin, bunu belə eləməməlisən, belə imamdan hər adamın xoşu gəlməz. Necə ki, o dönəmdə xoşları gəlmirdi. Necə ki, dövrün imamı gələndə bəzi insanların xoşu gəlməyəcək. Hədislərdə də bu. Təsəvvür bir başqa cürdür ona görə. Baxırdılar, gördülər, Əl-Əleyhissalam həddlər qoyur.
Əleyhissalam deyir ki, ərəblə əcəm arasında fərq olmayacaq. Bu bir həddir. Ərəblə əcəm arasında fərq olmayacaq. Ərəblə qeyri-ərəb arasında fərq olmayacaq. Bu bəzi ərəblərə xoş gəlmir. Niyə belə olmalıdır? Biz ərəbi yaxud din bizim bizə gəldi. Biz din dünya üçün gəldi. Ümumbəşəri bir dindir. Düzü peyğəmbər ərəbdir, amma bütün dünya üçün gəldi peyğəmbər. Qəbullana bilmirdilər. Bir qrup niyə qəbullana bilmirdi Əleyhissalamı? Çünki Əleyhissalam qanun qoymuşdu ki, bəziləri deyirdilər, bəzi sahabələr deyirdi ki, əvvəl xidmət eləyən sahabə ilə sonra xidmət eləyən sahabə arasında fərq olmalıdır. Biz ki, Peyğəmbərin yanında olmuşuq əvvəlcədən, biz daha üstün olmalıyıq sonra gələnlərdən. Bizə daha çox Beytulmaldan pul verilməlidir. Əleyhissalam deyir, bunu görməyəcəksiniz. Bu nə sözdür mənə deyirsiniz? Sən əvvəl xidmət eləmişsən, indi də bir nəfər gəlib, indi xidmət edib. Sən xidmətdən nə başa düşmüsən ki? Əsas məqər xidmətdir. Əsas xidmətin insanın ruhuna vurduğu təsirdir. Xidmət insanı təqvalı etməyəcəksə, Allahın müqabilində təvazukar etməyəcəksə, o xidmət mənası itirib. Mən çoxdan xidmət eləmişim. Zübeyrin sözü bu idi. Zübeyr, açın tarixi görəcəksiniz. Zübeyr ələb dərdi bu idi ki, birinci özü keçsin xilafətin başına. Özü istəyirdi keçsin xilafətin başına. Baxdı, gördü, alınmadı. Əleyhissalam keçdi. Ondan sonra fikri zikri bu idi ki, heç olmasa Kufədən, Bəsrədən bir dənə yerin hakimi olsun. Əleyhissalam onu da vermədi onlara. Çünki Əhl-i Beytin bir dənə qanunu var idi. Kim ki vəzifəyə qaçırdı, ona vəzifə vermirdi. Çünki bilirdi, o vəzifəni xarab günə qoyacaq. Vermədi, vermədi, düşmən oldu. Səbəb nə gətirir? Deyirdi, mən Əleyhissalam Peyğəmbərin vaxtında bu qədər xidmət eləmişəm. Bu qədər iş görmüşəm. Axı, o qədər iş insanı təqvalı eləmirsə, o işin nə mənası? Mən İslama bir ömür xidmət eləyəndən sonra gələcəmsə, insanlara yuxarıdan aşağı baxacamsa, o xidmətin nə mənası? Xidmət mənasını itirdi. Xidmət insanı təqvalı eləməlidir. Xidmətin əvvəli ilahi təfəkkürdən qaynaqlanmalıdır. Sonluğu da ilahi təqva ilə bitməlidir. Mənim elədiyim xidmət, baxmalıyam, görüm, Allah istəyən xidmətdir, yoxsa yox. Ümumiyyətlə, bir dənə qanun deyim sizə. İnsanın başına gələn hadisələrdə ki, üzləşirsən, hər an fikirləşməlisən ki, Peyğəmbər indi olsaydı, neyniyərdi? İmam indi olsaydı, neyniyərdi? Bunu bilməlisən. Ona görə bizə deyirlər, İslam tarixin qəşəngi oxuyun, Peyğəmbərin tarixin qəşəngi oxuyun, imamlarımızın tarixin gözəl bilin. Görün, onlar neyniyərdi? Görün, onlar neyniyərdi? Mən məsələn, imamları qəbul edirəm, amma heç tarixindən, həyatından, heç zərrə qədər də məlumatım yoxdur. Yaxşı, bu necə olacaq ki? Biz niyə öyrənirik olan tarixin? Öyrənirik ki, həyatımızı onlardan götürək, Peyğəmbərdən götürək və onları nümunə qərar verək. Amma onu da mən bilməyəndən sonra yaxşı necə olacaq vəziyyət? Addımlarımda öz qərarımı verəcəm də, ilahi qərar verməyəcəm ki. İnsanın xidmətinin əvvəli də ilahi təfəkkürdən qaynaqlanmalıdır, sonluğu da təqva ilə bitməlidir. Təfəkkür, xidmət insanda təqva yaratmırsa, insanı bədbəxt edəcək. Mən çoxdan xidmət eləyəm, sən təzə başlamsan. Bu hər yerdə baş verə bilər, hətta məsciddə. Məsciddə məsələn xidmətçi, biri 6 ildir xidmət eləyir, biri təzə gəlib. Ona yuxarıdan aşağı baxır. Əmr edir ona. Bunu apar ora qoy, onu apar bura qoy. Niyə? İçinə varsa ona bu neçə ildir xidmət eləyir. Axı, sən haradan bilirsən, sənin çox xidmətin səndə təqvanı yaradıb yoxsa yox, bu bir. Bəlkə bir insan bir az xidməti ilə o qədər ucalıb Allah qatında, bu iki. Mən o haradan bilirəm. Mən onu bilmirəm, sələ deyəməliyəm. Zülüm səbəb oldu bu ruhiyyə. Həddi aşmaq ruhiyyəsi səbəb oldu ki, qəbullana bilmirdilər. Həqiqəti eşidirdilər, qəbul edə bilmirdilər. Əgər qəbul eləsəydilər, davamı gələcəkdə, o olmaz, bu olmaz. Bunlar da xoş deyir, elə həddi aşsın. Onlar da ona görə qəbul edə bilmirlər. Bir səbəbin Allah belə gətirir. Amma ikinci səbəbə baxın, deyir, uluvvən. Niyə həqiqəti qəbullana bilmirsiniz? Çünki qarşı tərəfin üstünlüyünü qəbul edə bilmirsiniz. O kimdir ki, o sözcüsü mən əməl edeyim? O bir dənə dərddir, bəşərin dərddir. Bu kimdir ki, mənə sözcüsün?
Bunun yaşı azdır. Bunun ibadəti azdır. Biri biraz o tərəfdən baxır, pulu azdır. Belədir, belədir. Bu kim daxı gəlsin mənim qabağımda söz desin, mən əməl eləyim. Və baxın ayə, fəqal ənu'min li bəşərəyni mislinə. Harunla Musa kimisinə bizim kimi bir bəşərdir də bunlara itaət eləyək. Xeyr ola, niyə itaət eləməliyəm ki? Hətta davamında bir ayə var, buyurur, Ləvla unzilə aleynəl mələikə, mələklər onlara nazil olmasa, bizə nazil olsa, onu da qəbul eləyərik. Peyğəmbərlərə mələk gəlir, deyir, onlara gəlməsin, bizə gəlsin, mələk görək, doğrudan da belədir, yoxsa yox. Gəlir, Allah hərə üçün bir dənə mələk göndərsin ki, bu cənab bir dənə ibadətə başlasın da da, yoxsa aləm deyəcək, bu ibadət eləməsə, necə dağılacaq aləm, boşdurmuşam, boşdurm. Yəni, özümüz itiricidir, Allah bir şey itirmir. Yox, mələklər bizə nazil olsun, xeyr ola gəlməlidir, Musaya nazil olmalıdır, filan peyğəmbərə nazil olmalıdır bizə. Biz xeyr ola itaət eləməliyik ki, qəbul edəmirik.